Salam, hörmətli kanal izləyicilərimiz. Bugün bizdə çox gözəl təmir olunmuş, yüksək səviyyədə təmir olunmuş bir mənzil təqdim edirik. Ümumi sahəsi 53 kvadratdır. Yeni tikilib 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Təmirdən yeni çıxıb, təmirdən sonra mənzildə yaşayış olmayıb. Amma binada tam yaşayış var. Bina Alim MTK'ya məxsus kompleksdə yerləşir. Bir otaqdan iki otağa düzəlib, döşəməsi laminatdır. Dizayndakı görürsünüz, tərifləməyə ehtiyacı yoxdur. Su qaz işıq daimi var. Geniş həyəti dayanacağa yaxın yerləşir. Qonaq otağından balkona çıxışı var. Burada isə yataq otağımızdır. Proyektdə bura mətbəx olub yataq otağı ediblər. Sənədi şirkət daxili müqavilə, qiymət çox ucuzdur. 62 min manatla satışa çıxıb, burada bizim mətbəximiz yerləşir. Mətləx olan hissələr hamısı isti döşəmədir. Görürsünüz, kombi xətləri çəkilib. Sanitar qovşağı. Evi alan adam dərhal köçüb yaşaya bilər. Sənədləşmə xərcləri qiymətə daxildir, məktəbə yaxın. Marketlərə yaxın, dayanacağa yaxın bir yerdə yerləşir. Bir daha xatırladım, ümumi sahə 53 kvadrat, qiymət 62 min manat. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub maraqlana bilərsiniz. Bugünə bu qədər, sağ olun.